Nərgiz Cabbarovadır, Natavan növbəti iddiaçımız. Nərgiz nə ifa edəcək özündən soruşacaq. Nərgiz, axşamınız xeyir olsun. Salam, axşamınız xeyir olsun. Hər kəs salamlayıram, münsiflər heyətini salamlayıram. Bugün Şahnaz Muğam ifa eləyəcəm. Nərgiz, sizə də uğurlar arzulayırıq. Buyurun səhnəyə. Xoşam əl çəkən acımdan təbib Qılma dərman kim Həlakim zəhr dərmanımdadır Abalam, ay canım Thank you.
Sorma vatan, ne
neden yaxşıdır adı gelecek önüm kandan görüdüm kandan görüdüm adı gelecek önüm kandan görüdüm kandan ifasını təqdim etdi. Təşəkkür edirik və əlbəttə ki, söz münsiflərindir. Mənsum müəllim, buyurun. Nərgiz keçən həftəkinə nisbətən bugün yaxşı hazırlaşıb. Şahnazın Dilkəşin başladı əlbəttə ki. Bilirsiniz, elə şeylər var ki, o hissiyatla başlayır yəni. Hələ ki, Nərgizdə o hissiyat hələ çox deyil, azdır yəni. Çünki öz oxumağına qarşı. Amma o əzbərliyi və əlbəttə ki, əzbərlədiyini düz oxuyur. Və çalışır ki, səhv eləməsin. Biraz ehtiyatla başladı. Sonra kürdə elədi. Arxasınca təbii ki, o məşhur Xudayar təsəvvürünü oxudu. Əlbəttə ki, Allah onun ruhunu şad eləsin.
Allah Elbaba müəllimində ruhun şad eləsin. Bütün Allah bütün şəhidlərimizin ruhun şad eləsin. Və Şəddi Şahınızda çalışdı. Bilirsiniz, hər şey elədi. Amma o biraz o emosiya çatışmır. Təəssüf biraz da lənk başladın əslində. Amma bugün soxumadın yenə. Yəni sənə 9 verirəm. Çalış, daha da yaxşı oxuyasın. Yaxşı mı? 9 bal, təşəkkür edirik. Mələk xanım, buyurun. Bəli, Mənsum müəllim dedi. Belə, yəni fikirlər var ki, onları təbii ki, təkrarlamayacağım. Amma keçən həftədən bugün yaxşı oxudun. Başlayanda biraz təbii ki, könülsüz, bilmirdin hələ nə edəcəksən, amma yavaş-yavaş biraz ola bilsin ki, səhniyə hələ biraz alışmırdın. Amma sən çox çalışmalısan, Nərgiz. Sən öz üzərində daha çox işləməlisən. Yəni biz, yenə deyirəm, yenə Mənsum müəllim bir söz dedi, oxuyursan, hər şey var, oxuyursan, amma bunların hamısını bilirsən, toparlayıb bir fikir, bir obraz yaratmalısan bu mahnı haqqında, oxuduğun bir o ifa haqqında bir düzgün təqdim eləməlisən. Sən oxuyursan, bilmir ki, axıra qədər gəlib nə olacaq. Bax, səndə bu çatmır. Yenə deyirəm, sən çox çalışmalısan, Nərgiz. Ona görə sənin bugünkü qiymətin 9-dur. 9 bal, təşəkkür edirik, Mələk xanım. Nəzakət xanım, buyurun. Nərgiz əvvəlki günlərdə çalışır öz üzərində, zərifdir, incədir, səhniyə çox yaraşırsan, Nərgiz. Amma qızım, bilirsiniz, nə çatışmır səndə? Müəllim dediyini elirsən. Biraz özün fikirləşməlisən ki, mən nə oxuyuram? Fikirləri yarımçıq elirsən. Məsələn, dilkeşi oxuyursan, fikirləşirsən ki, müəllim deyibdir ki, hə, bilirsən, qoy mən sənə deyim çatışmayan şeylərini. Rəssam çəkir, birinci qaralayır, sonra rəhləri vurur, hə? Sən rəngi vurmamış keçirsən o birisində, bilirsən, tam tamaşaçını doydurmursan. Bilirsən, o fikirlə istəyirsən dilkeşi oxuyursan, sonra üstün kürdünü oxuyursan, orada yarımçıq qoyursan, kürdünün üstün yaxşı oxuya bilərdin ondan sonra. Və Şəd Şahnazda qəzəli 30 durma yerləri var. Bir nəfəsə onu oxumazdır qızım. Həm birə sənin gücün gücü var da burada. 30 durmaq lazımdır ki, o Tixaniya söhbəti var, zəngüllələr var. Eləyirsən, amma ötəri. Nəfəs al, cəngavər kimi, cəsarətli oxu. Yəni çatışmayan cəhət səndə o tamaşaçını doyuzdurmamaqdır. Yaxşı qızım. Çox çalış. 9. 9 bal. Təşəkkür edirik Nəzakət xanım. Sərdar müəllim, buyurun. Nərgiz ifa eləyəndə əvvəla çox bizi cəlb elədi ifası. Çox yaxşı idi. Lakin nədənsə muğam mənə çox qısa gəldi. Hətta düşündüm ki, artıq biz muğamın 3-cü ayındayıq və belə bir qısa muğam təqdim edirsən. Çünki artıq muğamı bir qədər geniş şöbələri, geniş təqdim eləmək lazımdır ki, artıq bilək ki, bu xanəndənin içində nə var, ehtiyatı nə qədərdir, biliyi nə qədərdir, bunlar çox vacibdir. Elə bunun haradasa təqdim etməkdə siz özünüz də maraqlı olmalısınız ki, mən sizə təqdim edirəm, gör nə qədər mən muğam bilirəm, nə qədər dərin bilirəm, ətraflı bilirəm və s. Təsnifə qədər çox qısa oldu muğamlar. Nəzakət xanım demişkən, cümlələr sanki hələ tez qutardı, heç tamamlanmamış, bizə bir təsir göstərməmiş, tamamlandılar. Təsnifi də, biz də bu təsnif çox məşhur təsnifdir, nə qədər ifaçılar vardı. Oxudun, amma orada o emosiyalar yox idi. Olsun, indi hər kəsən öz bildiyi kimi oxuyur. Amcaq o son
Şəhdli Şahnaz yeri. Şəhdli Şahnaz yerinə xanəndələr, musiqiçilər gəlir. Böyük bir muğamın, dəstgahın nəticəsi kimi. O səndə biraz göydən düşmə oldu. Və bilmirəm, musiqi rəhbəri necə indi bu varianta yol verdi ki, ritmin üstündə getdi və haradasa Şəhdli Şahnaz dönüb oldu Simay Şəms. Ona görə janrı qarışdırmaq olmaz. Bunlara fikir ver, həmişə bu xeyri bizə xidmət eləmir. Ümumiyyətlə, onunla belə deyim ki, çox belə kobud səhvin oldu da, sənin səhvin yaradıcılıq səhvi oldu əsasən. Texniki tərəfdən hər şey bəlkə də normal görünürdü, ancaq yaradıcılıq tərəfdən düşün. 9 göstərəm. 9 bal, təşəkkür edirik. Sərdar müəllim, Fərqanə xanım, buyurun. Nərgizin ifasında bəli, müsiflər öz doğru, düzgün fikirlərini buyurdular. Mənim də fikrim budur ki, qəzəldə söz vurğularına heç fikir vermirsən. Ümumiyyətlə, sözə fikir vermirsən. Səsinin avazı ilə gedirsən. Ancaq xanəndə o vaxt qalibiyyət çalır ki, o sözlərə fikir versin. Məsələn, adi gözlərim yaşını görüb şuur etmə yox. Gözlərim yaşını görüb şuur. Kim etmə, nifrət etmə kim bu həm? Yəni, mən hələ birini deyirəm. Çünki sözləri heç düşünmədən oxuduğuna görə o gərək sözlərə də nə zaman düşüncələr qapınır? O zaman ki, öz oxuduğuna qapınırsan, öz iç dünyava qapananda, o sözlərlə düşünəndə və səslə söz üst-üstə düşəndə o zaman təsir qüvvəsini göstərir. Təkcə səslə kifayətlənmək düzgün deyil. Çünki sənin səsində çox, heç bir deyil var, çox problem yoxdur. Sən bu səslə çox uğur qazana bilərsən, ancaq oxuduğuna nəzər yetirsən, əlbəttə ki, uğur qazana bilərsən. Mən də 9 bal veririm. 9 bal, təşəkkür edirik Fərqanə xanım. Teyib müəllim, buyurun. Əslində, bugün keçən həftə deyilənlərdən böyük nəticə çıxartmışsan, Nərgiz. Yəni, bugün o həftələrdən, son həftələrdən daha yaxşı oxudun, mənim fikrimcə. Sadəcə olaraq, ehtiyat eləyirsən oxuyanda. Sözsüz ehtiyat eləmək məsuliyyətdən doğan bir şeydir, amma məsuliyyət başqadır, ehtiyat başqadır. Ehtiyat edə istər-istəməz sıxırsan səsimi, sıxanda da səs qaçır, oynayır, çalış onları eləmə. Bir problemin odur, bir də ki, Məsum mənim düz dedi, əzbər oxudun. Müəllim nə deyib, hamısını gözəl şəkildə təqdim elədin, amma nə çatışma sənin yaradıcılığın. Öz yaradıcılığında olmalıdır, o yaradıcılığı qoymaq lazımdır ki, fərqlənəsən. Fərqanə xanım düz dedi, İlqar müəllim daha geniş sözlərdən danışacaq. O birini dedi Fərqanə xanım. Orada əvvəldə qanda, yəni onun vurğusunu düz eləmədin. Sonra həzrətə dediyim o çığları, səndə də var o problem, onları düzətmək lazımdır. Və yaradıcılıq, sözsüz ki, yaradıcılıq eləmək lazımdır. Bu, belə ümumi olaraq oxudum, çatdırdım bizə bunları. Mən də sözsüz ki, 9. 9 bal, təşəkkür edirik. Arif müəllim, buyurun. Mənim də öz fikrim var. Cəsarətdə oxudu. Amma bir iradım var ki, zillə eşyamışsın, orada cümləni düz eləyirsən. Amma biraz gödə eləmək lazım, uzun olur. Qoy tamaşaçı səni, həsrətinə bak, gözləsin bu cümləni quracaq mı? Mən də sənə 9 verirəm, amma pis oxumadın, yaxşı oxudun. Yaxşı 9, yağlı 9. Arif müəllim, zəhmət olmasa çevirin, təşəkkür edirik. 9 bal Arif müəllim təqdim etdi və İlqar müəllim, buyurun. Bu qəzəl Füzulinin ən çox oxunan qəzəllərindəndir və bəzən bizim təcrübəsiz xanəndələr elə ilk, Teyib müəllim qeyd edilən kimi, elə ilk misrasından o qanda sözündə həmişə ilişirlər və bəzən də elə başa düşürlər ki, aşiq orada deyir ki, qanda olsam, ey pəri, yəni qanın içində də olsam, yenə könlüm sənin yanındadır. Əslində, amma elə deyil, o qanda bizim o qədim türk dilində, qədim türk belə deyək də, dialektində harda mənasındadır. Yəni, harda olsam, ey pəri,
könlüm sənin yanındadır. Bəzi kitablarda onu dəyişiblər, elə harda kimi eləyiblər. Bəzi kitablarda amma qədim variantda qanda kimi qalıb və o bəzən uşaqları çaşdırır, onu qan kimi başa düşürlər. Yox, qan deyil, harda mənasındadır. Belə ümumi yaxşı idi oxudun da, yəni qəzəldə söz səhvləri olmadı. İntonasiya səhvləri çox idi, amma söz səhvləri olmadı. Yəni necə ki muğamı dedilər, əzbərləmişsən, o cür də qəzəlini də əzbərləmişdin. Bir beyti var orada. Mən istərdim elə o beyti sənin ifava gətirək. Deyir ki, vəhm edib ta, necə edir, bir dəqiqə. Göylərə açılmasın, əllər ki damanındadır. Bax o beyti ki var. Hə. Çəkmə damən naz edib üftadələrdən, vəhmə qal. Yəni sən ətəyvi, sənə eşqi olan, sənə bağlanan, üftadələrdən, üftadəm də düşmüş mənasındadır. Aşıq yəni ki, dərddən, qəmdən düşüb, ayaqlara düşüb. Yəni, çəkmə damən naz edib üftadələrdən. O üftadələrdən naz edilən ətəyvi çəkmə. Göylərə açılmasın əllər ki, damanındadır. O əllər ki, ümid üçün, kömək üçün sənin ətəyindən yapışmışdı. Sən ətəyvi çəkəndən sonra o əllər hara açılacaq göyə? Niyə Allaha bağlanacaqlar, Allaha ümid bağlayacaqlar, belə deyək. Və çox qəribədir ki, mən həmişə gözəl ifa görəndə, gözəl bir istedadlı bir gənc görəndə, həmişə biz öz aramızda nə belə danışırıq da, yəni Allaha şükür edirik ki, ay Allah, şükür sənə bu cür istedadlı insanlar yetirirsən, istedadlı gənclər yetirirsən bizim muğam üçün, bizim sənətimiz üçün, tək muğam üçün, yəni başqa sahələr üçün də. Və bir növ həqiqi istedad insanı sanki vadar edir, sənin əlin göyə açılsın. Allaha şükür eləyəsən bu istedadın varlığına görə. Və mən ümid eləyirəm ki, sən gələcəkdə doğrudan da öz peşəkarlığı o həddə çatdırasan ki, doğrudan da biz sənin ifavı dinləyəndən sonra əlimizi göyə açıq və Allaha şükür eləyək ki, şükür sənə ilahi bu cür istedadlar bizə bəxş eləmişsən. Amma hələ o həddə deyil, hələ əlimiz açılmır göyə. İnşallah ki, nə vaxtsa açılar. 9 bal, təşəkkür edirik İlqar müəllim. Və ümumilikdə Nərgiz Cabarova bugünkü ifasına görə Müslər Heyəti üzvləri tərəfindən 72 balla qiymətləndirildi. Sizi gözləmə otağına yola salırıq, təbrik edirik.